Mən Məmmədov Valida dadaş qızı Xaçmaz rayonu Köhnə Xudat kəndində yaşarım. O şəhid Kamil Məmmədovun anasıyam. Xüsusi təyinatlı qüvvələrin tərkibində olan kəşfiyyatçı Kamil Məmmədov. Kamil Məmmədov 2017-ci ildə hərbi xidmətə çağırılıb. 2018-ci ilin iyul ayında qayıdıb. Bir müddət qaldıqdan sonra 2019-cu ildə sənədləri qısarayın hərbi hərbi xidməyə təqdim edib. Orada bir müddət işlədikdən sonra az müddətə seçmələrə, xüsusi təyinatlı seçmələrinə qatıldım. 280 nəfər xüsusi təyinatlıdan 28 nəfər seçilib, onlardan da biri oğlum oldu. Xüsusi təyinatlı Türkiyədə təlimlərdən keçib 6 ay kurs keçdikdən sonra qüvələr öz tərkibinə daxil elədim. İkinci Vətən müharibəsi 27 sentyabr 2020-ci ildə Vətən müharibəsi başlayan vaxtı oğlum ən saylı rəssi təyinatlı təyinatlı taborun birinci taborunun tərkibinə daxil olub kəşfəçilik məfv fəaliyyətə başlayıb. Muharbəyə işte, muharbəyə işte, döyüşə atılıb. Füzulidən döyüşə başlayıb və Şuşaya can gedib. Füzuli döyüşlərində də 5 5 gün, gün məhsirədə qalıblar. 5 gün məhsirədə Kamil Şirinov deyən komandiri komandan ora bayrağı taxıb Şuşaya ancə düşmə mühasirəsində olub. Düşmə mühasirəsi 5 günla suyun, yağışın altında səngərdə qalib. Düzənlik yerlər, onlar snayper düşmən snaypersə yuxarıdan bunları izləyibmiş. Onlar 1000 nəfər erməni erməni taborunu mühasirəyə alıblar. Onlar bir aldadıblar ermənicə onu danışıb ki, Cəmal İsmailov deyən əfsanəvi taborun döyüşçülərindən biridir hərbi sədə onun çox şeyləri var onun çox neçə müddətdə işləyib stajı çoxdur hərbi sədə onun stajı çoxdur. O erməni dilcə sərbəst danışa bilirdi. Erməni dilcə danışıb deyib ki, xüsusi təyinatlıların 1000 nəfər xüsusi təyinatlısı gəlib sizi darmadağın edəcək. Geriə çəkilin. Bunların güclü texnikaları, tanklar olur, snayperlər olur qratlar olub, onlar çəkiliblər. Bunlar bir aldatma həmləyiliblər və bunları müasirə alıblar. 1000-27 nəfər əfsanəvi taborun qəhrəmanları onları məğlub ediblər və ora bayrağı çıxancan vaxta Kamil Şirni arxadan vurulub. Mənim oğlum da əm, eyni taborda, eyni əfsanəvi. Ona görə onlara əfsanəvi tabor adı veriliblər ki, 1000 nəfərə 27 nəfərlə qalib gəlib. 5 gün acsız susqalıb Heç nə yemək zətdi olmadı, ərzaq olmadan onlar qalıb gəldilər, düşməni qalıb gəldilər. Ondan sonra Cəbrayıl almasına gedəndə, Cəbrayıl almasına gedəndə orada Cəmal İsmayılov var, o da orada dünyasını dəyişib. Eyni taborun üzvüdür. Bunlar onların adlarını çəkmə nə demək istəyirəm ki, mənim oğlum da deyirlər 13 nəfər əfsanəvi taborun döyüşçüləri, qəhrəman döyüşçülərə yox, 14 nəfərdir. Mənim oğlum Kamil Məmmədov da o tərkibə aitti onu yadda saxlasın 13 nəfər deyib tarixə yazırlar ancaq mənim oğlumuda qəhrəmanlıq göstərən həmin taborun tərkibində olub. Cəbrayıl almasında, sonra e, Laçın almasında, Xaçanə doğru gedən döyüşlərdə, Qırmızı Bazar deyən tərəfdə oğlum orda ayağına güllə yara salıb. Bilmidət maliçi aldıqca az müddətə bir 7 gün maliçi aldıqdan sonra ayağı sağala sağmaz yenidə döyüş yığışlarının yanına qayıdıb heç komissiyadan keçmədən. Şunu almasında deyirlər mən iştirak etməliyəm albehə döyüşlərdə 100 nəfər xüsusi təyinatlı o döyüşlərə qatılıb, oradan birinci düşməni yarıb yanan birinci taborun tərkibində olan həmin bu əfsanəvi taborun cəngavərləri girib, oranı onlar alıb. Ondan sonra 300 nəfər də Laçın tərəfi istiqamətdən gəlib müasirə alıblar. O cür çətinliklə 3 gün müddətində Şuşa'nı alıblar. Onlar orada ac sus qalbı. Onlara dağlar tərəfdə olub, çətinliklə hamısı bütün dünyada bilir ki, xüsusi təyinatlar necə cəngkəbərlə göstədib, necə qəhrəmanlıqla keçədib. Onların sayəsində bizim Şuşa, Qarabağ, demək olar ki, Qarabağ alındı. Daşaltı əm elində də övladım çox böyük güc içəyib olub, şücaət olub. Orda 2 də nəfər əsirlərin tutulma çıxarılmasında, çıxarmasında, hətta şəhidləri çıxarmasında, yaralanan çıxarmasında övladımın əcəb böyük rol oynayır. Qobana Mirzə Qasım kəndindən bir qazimiz var. İki ayağı yoxdur. Və indi hələ hazırda yaşayır. Onu övladım biri belinə çəhidi qayışına bağlayıb ki, erməni əsir düşməsin, şey düşməsin. Meyit, meyiti ermənin əşi əlinə şey düşməsin. Ermənilərlə düşməsin, alıb qayışla belinə bağlayıb Bir kürəyindəsə o uşağın adı əfsus ki, yaddımda yoxdur. Onu çıxardıb özü canlı şahidim oğlan övladımı dəfn eddiyim zaman o gəlmişdi. O dedi ki, sənin oğlunu hesabına ana mən yaşarıb. Kəş ki mən öləydim deyir. O elə igid övladı idi ki, deyir onu göz yaşlı çeynəmək nədir? tanışma var mümkün deyil dedi. Övladımı sənə övladımı səhsində yatırım. Bir anda yəni, bir şəhid atası gəlmişdi. O da dedi ki, övladımın nəşinidir. Düğülərlər altında sən oğlun çıxıb 3 kilometr bunları sür, sürünə sürünə çıxartmışdı. Övladım xoca mən o döyüşlərdə gün yarım düşmək müəssisində qalıb 2 litrəcə qana itmişdi onun. O meytlərin altında qalır. Bir əlini qaldırman atanıb lakin burada bir adama üzünü uyandıran sonra bilib ki, mənim oğlum Kamil Məmmədovdur onu bir də bir də nə gezir Bakıda o götürüb uşağı gətirib 8 kilometrə gətirəndən sonra beləcisə var xəstəxanasında övladın gözünü açıb görüb ki, sağ-salamat vuracaqdır. Ondan sonra orada sağalan sağma döyüşə qatlandıqdan sonra onda heç nədir. Uşaq olasına bayraq sancılan vaxtı övladımın temperaturu qalxır, onu Mənqəçəbəvin xəstəxanasına gətirlər. Mənqəçəbəv xəstəxanasında uşaqnu malcaldandan sonra yenidən hərbi sə qaydır. Üşə qələbə zəfər çalandan sonra hərbi sə qaydır. Bakıda bizdə zəfər paradı olunan zaman mənim övladım Kəlbəcərə təxribat törədən düşmənin 62 erməni tutulmasında mənim övladımında payı var. Mənim övladım orada olub. Onlar zəfər çalan zaman mənim övladım orada olub. Yenə də yenə də bu dəğər. İndi də Məharibə dayanmasına baxmayaraq, Erməni düşmən olmağını biz unutmamalıyıq ki, bizim qarşımızda Erməni düşməni var. Biz onunla yenə də lazım gəlsə, lazım gəlsə biz analar da gedib döyüşərik. Biz analar da döyüşərik, vətənə sal, vətən üçün çalışırıq. Mənim evladım sağ-salamat qayıdıb gəlir, dekabrın 3-ü evə gəlib, yanvarın dekabrın 2-ci gəlib 2 saatlıq komandanın icazəsi aldı. Məni görüb, qayıdıb, anasını görüb qayıdıb. Ondan sonra bir də yanvarın 7-si gəldi. 3 günlük mənzil vermişdilər. Nişanlısının ad, ad günü idi. Ad günündə keçirdi. Ayın 10-u qayıtdı. Ayın 11-ində üşə taborda olub. Orda ayın dekabrın yanvarın 15-ində avto qəzaya düşüb təlimə gedəndə özlərinin dediyinə görə görüm siz təlimə gedən zaman övladım qəzaya düşüb ıı, 15 yanvarda Ayın 16-sı səhər günorta radələncə oğl oğlun qəza içib, kəllə beyin travması alıb, 3-cü könməyə, Bakı Papağın xəstəxanasına gətiriblər. Övladım orada 13 gün yattıqdan sonra 28 yanvarda dünyasını dəyişib. Mənə heçəri Papağın xəstəxanasına heçəri girməyə icazə vermədilər. Nə illahladım girə bilmədim. 26-sı görülür ki, övladımın son nəfəsində təkcə ürək işləyib, bütün hamsı sıradan çıxıb. Mən övladımı içəri girən vaxtı Sol tərəfdən bir dənə nəsə ağır bir zərbə nəsə deyib gözü qabağa çıxmışdı. Onu gətirib gətirib basdıranda xüsusi təyinatlı dəstə taburun 40 nəfərlik heyətidir gəldi. Onların mayorları da gəldi. Onlar özləri dedi ki, sənin oğlun 5 dənə çətin tapşırığa gedib. Tapşırığı da Vizliqa Ermənistanına girib çıxma. Orda generalların kimlərini əsir tutmasında bunların böyük rolları olub. Bunlar çox iştirak edilib. Onlara e, nə boşqortlarla hər yerdə deyilmir. Onu övladımı gətirib təm-tərəngli basızlar, daxili işlər orqanlarında oldum. İcra hakiməti başçısı da oldum. Gətirib onları basdıran vaxtı 15-20 dəqiqə evə də çıxartmadılar, həyətə gətirdilər, tağdı aşma qoymadılar. Onun uşağımın nəşini də görmədim dedik ki, şəhid kimi basdırmaq istəsəsə, övladını açmasına imkan vermədilər. Onlara 4 nəfərə 4 nəfərə Papalni xəstəxanasında bizim e, balzım oğlanlarına qol çəkdiriblər ki, anası, atası qəbrini açmasınlar, e, əl vurmasınlar. Şəhid kimi aparıb basdırılacaq. Onu gətirib ona gətirib xodat xəstəxanasına xəs, basdırılan zaman orada zəng vurdular ki, Hekmat Mirzəy və cənablarına ki, Şəhidi necə basdıraq? Dedi, necə şəhidi basdırırlar? Elənciy basırın. Məni övladımı elə şəhid kimi basdırdılar. Necə təmdə üstündə götürdülər. 40 gündə hər gün gəlib də getdilər. Bununla da işlərinin başını tamam ölədirlər. 3 gün keçdikdən sonra məni gətir bir dənə e, ölüm kağızını gətirib elə tez bazar gətirib ölüm kağızı gətirib verdilər. Orda da yazılıb ki, bədbəx yol bədbəx hadisəsi. Mənim övladım mülki şəxs olmayıb. Mülki şəxsə onu ki, bədbaxt yol hadisəsi yazıb. Hərbi təlim zamanı, bəli, təlimi təlim niyə keçilir? Mən orada hikmetimizə yünü, orada yandakı komandirlərdən birinə sual verdim ki, bu təlimi siz necəsiniz? Dedi, siz o sualı hərbi səvərin. Dedim, hərbi səni və hərbi sözü gözəl bilir ki, təlim niyə keçilir? təyə ya döyüş təliminə ya biz döyüş tapşırığına bu kurslar niyə keçilir toxus təyin edə bilər çünki döyüşə hazırlıq bilirdi ki vətənimizin başı dələllərdədir 30 il düşmən ayaq altında qalan torpaqları bunlar azadlibirdilər xəcalətli qalmışdı bütün düşmən hamısının bütün millətlər qabağında bütün müsəlman dünyasını Azərbaycanın bütün üzünü başına uca etdi bunlar əmə biz bizi bu ağ günə çıxartan burada elə mənim də burada dayanmağımın səbəbi ki xüsusi təyinatlı olub çünki xüsusi təyinatlı olmasaydı Müharibə yenə də uzun təmin olacaq. 10 gün müddətində Qarabağ alın sustənatlardır. Ölkə prezidenti Ali baş검də İlham Əliyev tərəfindən övladımı göstərdiyi qəhrəmanlıqla döyüşlərinə görə bir Füzulun alınmasına görə, Cəbrayının alınmasına görə, Xocaməndin alınmasına görə, Laçının alınmasına görə, Kəlbəcərin alınmasına görə bir Şona alınmasına görə medallar tərtib olunub. Sonra da prezidentimiz tərəfindən hərbi xidmətə fərlənilə 1-ci dərəcəli, Zakir Həsənov tərəfindən 3-cü dərəcəli medallar və ölümündən sonra səhrəyətə görə medallar təqdim olunur. Hörmətli ali başqamandan müraciətim sizədir. Bizdə ümidim sizsiniz. Şəhid analarına, şəhid ailələrinə siz həmişə mərhəmdiniz eksik gəlməmisiniz. Sizdən bir də ümidim sizə ki, mənim oğluma şəhid adı verilmesində mənə köməkli göstədəsiz. Mehriban xanım Əliyeva, bir ana kimi sizə müraciət edirəm. Siz də bir anasınız. Xahiş edir mənim yaralamam cüzi miqdarda olsa məlhəm qoysun deyən Övladımın şəhidim. Mən heç nə istəmirəm. Var dövlət, heç nə, ev, eşyəc heç nə istəmirəm. Bir dənə övladımın şəhid adı verilsin. Mən də heç nə istəmirəm. Ona görə ki, mənim övladım 44 gün döyüşüb. Özünüz deyirsiniz ki, xüsusi təyinatlılar Azərbaycanın ürəyi idi. Bəs indi qiymət qoyulsun da, verilsin də əməyi. Axı bu 44 gün döyüşüb, yaralanıb, qanı töklüb bu torpaqlardan. Sizə də bir dən ümidim sizə də yoldaş prezidentim çox xahiş edirəm. Mən anaya kömək eləyin. Siz şəhid analarına, siz qayğı göstərin, qayğınızı eksikləməyin siz. Mərhəmmətinizə eksikləməyin siz. Çox xahiş edirəm, mənə bir kömək eləyin. Bir dən sizə müraciət edirəm, ümidim sizdir. Mən sizə deyib de, tutmuşam. O boyda Xodaddan, Xodad şəhərindən bura gəlib ki, sizə müraciət edirəm ki, o boyda məsafəni ancaq bir dən prezidentimə sizə sığınıb gəlmişəm. Bir Allahım göydə, Allahım yerdəsə sizə deyirəm. Allah hamandır. Allah sizləri qorusun. Çox xahiş edirəm mənə kömək edin